Xalq artisti Gülyaz Məmmədova ailəsinin dağılma səbəbindən danışıb. Zaurla Günaydın proqramında qonaq olan müğənni sənətdən çox ailəyə önəm verdiyini söyləyib. Mənim üçün əsas ailədir. Ailəli olanda 3 il sənətdən getdim. Bizim ayrılığımıza sənət səbəb olmadı. Xasiyyətinə görə ayrıldıq. Ərə gedəndə 23 yaşım var idi. Amma heç vaxt sənəti atmağıma peşman olmadım. Oğlunu niyə evləndirmiş sualına xalq artisti istəyirəm. Arşın Malalandakı kimi axtarışa çıxmışam. Namizədim var, gözaltı etmişəm, elə ikimizin də seçimidir deyə cavab verib.